Operator doktor İlkin Cəlilov, ortoped travmatoloq, təhsili. 2003-2009-cu illərdə Azərbaycan Tibb Universiteti müalicə profilaktika fakültəsində təhsil alıb. İş təcrübəsi. 2009-2010-cu illərdə Mərkəzi Klinik Xəstəxanada həkim ortoped travmatoloq vəzifəsində çalışıb. 2011-2012-ci illərdə Müdafiə Nazirliyi Hərbi Hospitalında həkim ortoped travmatoloq vəzifəsində çalışıb. 2013-2016-cı illərdə Baku Medical Plaza Xəstəxanasında həkim ortoped travmatoloq vəzifəsində çalışıb. Üzv olduğu cəmiyyətlər. Dünya Ortopediya və Travmatologiya Cəmiyyəti, Azərbaycan Travmatologiya və Ortopediya Asosiasiyası. Elmi məqalə. Radiological Analysis of Posterior Tibial Slope in Turkish Population. Hal-hazırda HP Güvən Klinikasında şöbə müdiri ortoped travmatoloq olaraq çalışmaqdadır.